Azərbaycan Respublikasının xalq artisti, qədim musiqi alətləri ansamblinin bədii rəhbəri, Azərbaycan Milli Konservatoriyasının dosenti, prezident mükafatçısı, görkəmli sənətkar, kəmancı ifaçısı Munis Şərifov 1962-ci il 24 aprel tarixində Ağdaş rayonunda anadan olub. Sənət dünyasındakı uğurlarına çatmazdan əvvəl Munis Şərifov çox keşməkeşli həyat yolu keçib, çətinliklərlə üzləşib. Buna baxmayaraq, heç bir zaman həvəsdən düşməyib. Əksinə, daha da həvəslənərək, öz sənətində irəli getmək üçün çalışıb. Arzusu, hər zaman dünya musiqisini öyrənərək, Azərbaycan musiqisinə tətbiq etmək və Azərbaycan musiqi ənənələrini qorumaq şərti ilə milli musiqimizi zənginləşdirmək olub. Ağdaş Musiqi Məktəbini bitirən Munis Şərifov, daha sonra Asəf Zeynallı adına musiqi texnikumu və Dövlət Konservatoriyasından məzun olub. Texnikum və konservatoriyada təhsil aldığı illərdə dəyərli sənətkarımız xalq artisti Şəfiq Eyvazovadan dərs alıb. 1980-ci illərdə hərbi xidmətini başa vurub qayıtdıqdan sonra uzun müddət Azərbaycanın görkəmli sənətkarı İslam Rızaevin ansamblində fəaliyyət göstərib. Qazandığı uğurların böyük hissəsi sol karyerasına təsadüf edir. Munis Şərifovun kəmançı ifaçılığı sənətini seçməsində dahi kəmançı ustası Habil Əliyevin də rol olub. Virtuos ifaçının sənətinə heyran qalan Munisin kəmançıya olan həvəsi daha da artıb və ömrünü kəmançaya həsr etməyə qərar verib və Azərbaycan musiqisi kəmançı ifaçılığı sənətində yeni bir dəsti xəttin əsasını qoyub. Milli musiqi irsimizdə özünə məxsus yeri olan sənətkarımız Munis Şərifova can sağlığı arzulayırıq. Ömrünün qalan hissəsini sağlam və firavan keçməsini diləyirik. Əminik ki, onun zəngin musiqi biliyi milli musiqimizin inkişafına işıq tutmağa, yeni musiqi ifaçılarının yetişməsində müstəsna rol oynamağa davam edəcək.